Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv ölkələrin iqtisadiyyat nazirlərinin Bakıda keçirilən görüşü və imzalanan anlaşma memorandumu bu ölkələr arasında iqtisadi əlaqələrin genişləndirilməsinə xidmət edir. Nəzərə alsaq ki, hazırda Türk Dilli ölkələrin əhalisinin sayı 160 milyon nəfər. Bütövlükdə iqtisadiyyatın həcmi isə 1,1 trilyon Birləşmiş Ştatlar dollarından çoxdur. Onda bu ölkələr arasında həm ticarət əlaqələrinin genişləndirilməsi, həm də investisiya qoyuluşlarının artırılması əsas hədəflərdən hesab olunur. Nəzərə alsaq ki, Türk İnvestisiya Fondu yaradılması da məhz investisiya qoyuluşlarının artırılması baxımından vacib olacaq. Bu kontekstdən təbii ki, memorandum həm də ölkələr arasında investisiya qoyuluşlarının təşviq edir və artırılmasını stimullaşdırır. Eyni zamanda ölkələr arasında preferensial ticarət sazişlərinin sayının artırılması əsas hədəflərdən biridir. Türkiyə-Azərbaycan arasında artıq bu ilin martın 1-dən etibarən preferensial ticarət sazişi qüvvəyə minib, Türkiyə-Özbəkistanla oxşar müqavilənin imzalanması ilə bağlı danışıqlar aparır və bu təbii ki, ölkələr arasında ticari əlaqələrin genişləndirməsinə xidmət edir. Bu baxımdan məqsəd həm ticari əlaqələrin, yəni bütövlükdə ticarət dövriyyəsinin, o cümlədən iqtisadi münasibətlərin genişlənməsi, qarşılıqlı sərmayə qoyuluşları, eləcə də Türk dünyası üzərindən daşınan beynəlxalq yüklərin həcminin artırılmasına nail olmaqdan ibarətdir və bu kontekstdən Bakıda keçirilən görüş və imzalanmış memorandum bu istiqamətdə ciddi adımların atılmasına imkan verəcək. Türk dilli ölkələr arasında iqtisadi əlaqələrin inkişafı bu ölkələrin işğaldan azad olunan Azərbaycan ərazilərinə investisiya cəlbinə də geniş imkanlar yaradacaq. Artıq Türkiyəyə məxsus şirkətlər Qarabağın bərpa prosesində fəal iştirak edirlər. İmzalanan memorandum sayəsində gələcəkdə digər türk dilli ölkələrin də bu siyahıya əlavə olunacağı gözlənilir.